Bu qız yalnız səni çəkmək istəyib. Leyla? Donna Mirtan, nə danışırsınız? Biz sadəcə dostuq. Həqiqətən gözəl düzəldilir. Mən vacib tədbirə getmədim. Burada qaldım ki, sənin qayğını çəkim. Sənsə məni aldadırsan, qızım. Sənə görə narahat idim. İndi məni tanıyacaqsan, hə? Karolina ilə ehtiyatlı ol. Bənzərsiz gözəl. 26 noyabr, saat 18-də, Dalğada. Ümid eləyirəm ki, müsabiqəni qazanacaq. Çünki bizim pula çox ehtiyacımız var.